Alimpaşa Adiloğlu Məmmədov Şəmkir rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Azərbaycan Səhiyyə Nazirliyində Çin tərəfindən ölkəmizə təmənnası olaraq COVID-19 infeksiyası əleyhinə peyvəndin təqdim olması ilə bağlı təhvil təslim aktı imzalanıb. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən verilən məlumata görə, tədbirdə Səhiyyə Nazirinin müavini Viktor Qasımov, Xarici İşlər Nazirinin Dövlət Protokolu İdarəsinin rəisi Ramil Rızayev və Çinin səfiri Go Min iştirak ediblər. Eurohome tikinti materialları bazarının direktoru Samir Məmmədov hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. O, yanğın təhlükəsizliyi ilə bağlı qaydaları pozduğuna görə Binəqədi rayon məhkəməsinin qərarı ilə həbs edilib. Azərbaycanda bugün COVID-19-a 1307 nəfər yoluxub, 2383 nəfər isə sağalıb, 27 nəfər vəfat edib.